məhsuldur. Bax, bu damar sistemində, damarda belə bir vəziyyət yaranır, delifakət tromb yaranır, infarkt keçirir, beyində paraliz halı var, insult keçirir. Bu xalikan, bax, damarın bu vəziyyətə, əvvəlki vəziyyətə qaytarır. Yaş ilgisi yoxdur. Əslində, o damar trombu müəyyən yaşdan sonra əmələ gəlir. Əvvəllər 70 yaşda bu vaxtda baş verirdi. İndi 30 yaşdan fərqi yoxdur onun, hansı yaşda? Ortalara görə olur. Əlbəttə. Bu xalika həmin nazilən, damar nazilidir. Nazilən damarın qarşısında bir stent çəkir. O damarı partlamağı qoymur. Məsələn, elə xəstə var ki, damar tutulması var. Mən ona çayda yazıram, bunu da yazıram. Amma elə xəstə var ki, yaş fərqi var. Ona mən çay yazıram, tək xalika yazıram. İnsulindən nə var? Çünki məsələn, mənim xəstəm olub, çox olub elə. İnfarkt keçir, yataqdadır. Əməliyyat stoluna qalxmalıdır. Sala bilmirlər bunu əməliyyat stoluna. Deyirlər ki, stolda qalır. Ona bu xalikan bir də kardisepslə, 2 dənə məhsuluna yardımında indi də yaşayır qalır. Heç bir əməliyyat da olmadı və yaxud da ki, emişində var bir başqası.